Məhkəmə bu gün təyin olunmuşdu saat 11:00-a. 12:20 dəqiqədə başladı. Məhkəmə başlayan kimi mən xahiş elədim ki, zalda mikrofon qoşulsun. Ona görə ki, zalda iştirak edənlər heç nə eşitmir. Üçüncü zalda mikrofon işləmədi, keçdik ikinci zala. İkinci zalda da mikrofon işləmədi, məcbur olub keçdik birinci zala. Yəni, məhkəmələrdə olan bütün qurğular ancaq butaforiya üçündür, heç bir də işləmir. Məhkəmə saat 3-ə təxirə salındı. Gün gəldim, mən məhkəmədə mənim haqqımda olan təqib kampaniyası nədən başlayıb izah etməyə çalışdım və o da başlayıbdır Milli Onkologiya Mərkəzindəki yazılarımdan sonra. Mənim haqqımda olan 3 cinayət işi, 3 ittiham hökmünün hamısı Milli Onkologiya Mərkəzi və Yumurta Mafiyasından bağlıdır. Bunların ikisi də Ədliyyə Naziri Fikrət Məmmədova bağlıdır. Siyasən broiler 50% Fikrət Məmmədova məşğuldur. Milli Onkologiya Mərkəzi də Fikrət Məmmədovun yenə himayəsi altındadır. Məhz onları tənqid elədiyimə görə mənim haqqımda əvvəlcə təhqir etmə kampaniyaları başladı. Hədə qorxular gəlindi. Mənim bu barədə Dövlət Təhlükəsizlik Xidmətinə müraciətim də var ki, məni ölümlə hədələyirlər. Heç bir tədbir görülmədi. Gördülər ki, bununla çəkindirmək istəmir. Məni bir dəfə məhkum elədilər ki, güya mən Hafiz Hacıyev adlı bir canlını, canlı dediyimə görə təhqir etmişəm. Ona görə təhqirin haqqımda hökum çıxartdılar. İkinci dəfə Dələduz Mürvət adlı biri Türk iş adamlarının 1 milyon 300 min dollarını mənimsədiyinə görə siyasən broilerlə bir yerdə güya mən onu böhtan atmışam. İkinci dəfə böhtandan haqqımda cinayətçi qaldırdılar. Üçüncü dəfə isə güya mən Binəqədi məhkəməsində xuliqanlıq etmişəm. İş materialları məndə var. Mən də ona görə məhz bu gün xahiş elədim ki, xahiş eləyirəm ki, məhkəmə prosesi çəkilişdən keçsin. Ona görə ki, mən istəyirəm ki, bütün Azərbaycan, Azərbaycan hüquq mühafizə orqanlarının hansı saxtakarlıqları elədiyini və məhkəmələr necə məmuniyyətlə bu saxtakarlığı görə-görə təsdiq elədiyini mən istəyirəm ki, bütün Azərbaycan görsün. Bunlar onu eləmək istəmirlər. Əgər mən doğrudan da Binəqədi rayon məhkəməsində xuliqanlıq etmişdimsə, Binəqədi rayon məhkəməsinin zalında kamera var. Dörd ətrafında kamera var. Onları tələb elədim ki, onları göstərin ki, mənim orada hansı əməlim var. Görünür bu məhkəmə də ört bastırılan işi baxmaq istəyir. Mənim üçün isə bugün bu məhkəmənin haqqımda ittiham hökmü, yaxud bəraət hökmü çıxaracağının heç bir əhəmiyyəti yoxdur. Mənim yeganə məqsədim, mənim haqqımda bu qondarma cinayət işlərinə başçılıq eləyən Fikrət Məmmədov, Zakir Qaralov və bu kimləri ifşa etməkdir. Bütün Azərbaycan görsün ki, necə işi saxtakarlaşdırırlar. Və sizə başqa bir şey deyim. Mən əminəm ki, haqqımda olan cinayət işi gələcək nəsillərdə hüquq mühafizə orqanlarının saxtakarlıqlarını sübuta yetirilən bir dərslik kimi istifadə olunacaq. Bir sual verim. Sizin vəsadətiniz qəbul olunmadı. Bəli. Bunun əsas səbəbi nə idi? Əsas səbəbi odur ki, məhkəmə cinayət işinin materialında olan saxtakarlıqları, qanun pozuntuları, hüquq mühafizə orqanlarının özbaşınalıqlarının cəmiyyət görməməsini istəyir. Növbəti məhkəmə hansı zamana təyin olundu? Növbəti məhkəmə ayın 19-u saat 16-ya, 19-u sentyabr 16:00-a təyin olundu. Növbəti məhkəmədə hansı beklentiniz var? Mənim heç nə, mənim tələblərim eyni olacaq. Mənim tələbim məhkəmənin açıq keçirilməsi və məhkəmə zamanı qanuna riayət olunmasıdır. Sağ olun.